Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvə Ədəbiyyat İnstitutunda Türkiyədə işıq üzü görən Azərbaycan Uşaq Ədəbiyyatından Seçmələr kitabının təqdimatı keçirilib. Təqdimatı giriş sözü ilə açılan Amiyanın prezidenti Nizami Gəncəvə adına Ədəbiyyat İnstitutunun baş direktoru Akademik Sahib Bəyli açaraq bildirib ki, Türkiyə-Azərbaycan ədəbi əlaqələrinin mərkəzində klasik və müasir ədəbiyyat yer tutsa da, uşaq ədəbiyyatına az yer verilib. Bu antologiya Türkiyə ilə Azərbaycan ədəbi əlaqələrində əhəmiyyətli hadisədir. Buna görə kitabı çapa hazırlayanlara minnətdarlığımı bildirirəm. Çapdan öncə bir neçə dəfə onlayn müzakirə keçirmişik və nəticədə mükəmməl bir kitab meydana gəlib. Bu mühüm elmi nəticədir. Uşaqlarımıza miraslarımızı ötürmək lazımdır. Bizim ürəyimiz Azərbaycan üçün necə döyünürsə, gələcək nəsillərin də qəlbi Azərbaycan və Türkiyə üçün döyünməlidir. Ölkə başçılarımızın nümunəvi işbirlikləri bizi bu coğrafiyaya daha da yaxınlaşdırdı. Gələcək əməkdaşlıqlarımız barəsində də təkliflərimizi irəli sürmüşük deyə Türkiyənin İzmir vilayətinin Səfərihisar bölgəsinin Təpəcik orta məktəbinin direktorunun köməkçisi yazar Özgür Koray Yılmaz vurğulayıb. Ədəbiyyat İnstitutunun elmi katibi filologiya üzrə fəlsəfə doktoru Dosent Aygün Bağırlı və kitabdakı mətnlərin tərtibçisi, Azərbaycan Uşaq Ədəbiyyatında Məfkura adlı ön sözün müəllifi, Uşaq Ədəbiyyatı Şöbəsinin müdürü, filologiya elmləri doktoru Dosent Elnara Akimova da çıxışlarında nəşrin özəlliklərindən bəhs edib. Şairlərdən filologiya elmləri doktoru Professor Rafiq Yusifoğlu, uşaq yazarları Sevinc Nuruqızı, Reyhan Yusifqızı və İbrahim Yusifoğlu çıxışlarında kitab haqqında fikirlərini səsləndirib. Sonda İzmir vilayətinin Səfərihisar bölgəsində yerləşən Necat Epkon Anadolu Liseyinin müəllimi, nəşrin üz qabığının rəssamı Tuğba Yılmaz çıxış edib.